İqtisad elmləri doktoru professor əməkdar elm xadimi Vilayət Vəliyev 28 mart 1960-cı ildə anadan olub. Alim Beynəlxalq Enerji İqtisadçıları Assosiasiyasının regional inkişaf məsələləri üzrə vitse prezidenti, Azərbaycan Respublikasının prezidenti yanında Ali Attestasiya Komissiyasında İqtisad elmləri üzrə ekspert şurasının sədridir. Azərbaycanda ixracat vergisi haqqında qanun qəbul edilib. 2000-ci ildə vergi məcəlləsinin qəbulu ilə həmin qanun qüvvədən düşüb. Birləşmiş Millətlər Təşkilatının Avropa İqtisadi Komissiyası yaradılıb. Komissiya BMT-nin İqtisadi və Sosial Şurasının regional təşkilatıdır və üzv ölkələr arasında iqtisadi əməkdaşlığın inkişafına yardım məqsədi daşıyır. Təşkilat 56 üzv dövlətdən ibarətdir. Avropa ölkələri ilə yanaşı komissiyaya Amerika Birləşmiş Ştatları, Kanada, Türkiyə, İsrail, Orta Asiyanın keçmiş Sovet Respublikaları daxildir. Qurumun mənzil qərargahı İsveçrənin Cenevrə şəhərində yerləşir.